Əziz ibtidai sinif müəllimləri, hər vaxtınız xeyirli olsun. Bu günləri sizlərə çoxdan da gözlənilən riyaziyyat məsələlərinin 7-ci nəşrini təqdim edəcəm. Onsuz da ki, əksəriniz bu riyaziyyat məsələlər kitabının əvvəlki nəşrləri ilə yaxından tanışsınız. Bu nəşri sizlərə daha ətraflı formada təqdim etmək istəyirəm. Öncəliklə qeyd edeyim ki, əvvəlki nəşrlərdə də qəbula uyğun hər sual tipi var idi. Amma bu kitabda isə biz sualların sayını tam 4500-ə çatdırmışıq. Təsəvvür etsiniz, 4500 çox-çox böyük bir saydır. Bəs nə qədər yeni sual var? Tam 900 yeni sual daxil etmişik. Bəzi köhnə suallardan çıxartmışıq. 900 yeni MİQ-in son illərinə uyğun olan suallar daxil etmişik. Kitabın içi ilə yaxından sizi tanış etmək üçün mündərizatı göstərmək istəyirəm. Əziz ibtidai sinif müəllimləri, deməli, bu kitabı açırsınız, indi vərəqlədirsə görəcəksiniz. Başlayır məsələn ədəd məsələlərindən. Baxın, ədəd məsələlərini 28 bəndə bölmüşük. Hər mövzuda kifayət qədər sual yer almaqdadır. Məsələn, açıram birinci mövzunu. Baxın, tam 80 sual, ədədlərin yazılışı, oxunuşu, mərtəbə sinifə aid 80 sual var. Sonra açıram yuvarlaşdırmanı. Yuvarlaşdırmada isə baxıram, gəlir. 140-a qədər. 80-dən 140-a qədər də yuvarlaşdırmadır. Fikir verirsiniz, hər bir mövzu əvvəllər məsələn bir nümunələr şəklində vermişsiniz. İndi isə daha çox nümunələrlə, daha çox suallarla asan, orta, çətin, bol-bol suallar yer almaqdadır. Bu nə üçündür? Siz artıq bir neçə kitab almayacaqsınız. Bir kitab alaraq bunu işlədikdən özünüzü daha da təkmilləşdirəcəksiniz. Fikir verirsiniz, 28 bənd budur. Yaş məsələləri bütün tiplər, qəbula uyğun olan asan, çətin, orta hamısı nəzərə alınıb. Sürət məsələləri, ümumi anlayışlardır, yəni sürət nəyə deyilir, məsələn, sürətli məsələn verilib, zamandır filandır, bunlar ümumi məlumatlar. Sonra qarşı-qarşıya hərəkətdir, əks istiqamətli hərəkət, eyni istiqamətli, kater tunel məsələləridir, qatar tunel məsələləridir, əks sədadır, çevrə üzrə hərəkətdir. Bütün tiplərə aid yer alır. Bax, fikir verin, kəsir məsələləridir, faiz məsələsidir, iş hovuz məsələləridir, ehtimaldır. Həndəsədə fikir verin, bax, həndəsən görə necə ayrılmış, əsas anlayışlardır. Həndəsədə birinci nöqtədir, parçada düz xətti, bunlar haqqında məlumatlardır. Üç bucaqlar, dörd bucaqlı, kvadrat, çevrə dairə, çox bucaqlı, figurların sahəsi, perimetri ən çox düşən mövzulardan miqyasdır və son illərdə düşən fəza figurlardır. Qarışıq məsələlərdir, artıq keçdikləriniz ümumi təkrarlayırsınız. Çevirmələrdir, ibtidai sinif müəllimlərində ən çox rast gəlinən sual tipləri, yəni məsələlərin içərisində istifadə olunan, kəsirlərin müqayisəsi də demək olar ki, hər il düşəndir, onluq kəsirlərdir, son illərdə sallandı, hesab əməlləridir, tənliklərdir, demək olar hər il düşür, bərabərsiklərdir, istifadə olunan tiplərdəndir, cədvəl, diaqram, qrafiklər, buna aid suallar çoxaldılıb, genişləndirilib və qəbul tipli suallardır. Kitab istənilən kitab mağazasında bir neçə günə satışda olacaq. Respublikanın istənilən nöqtəsindən əldə edə bilərsiniz. Artıq dünəndən satışa çıxıbdır. Kitabı yaxından tanış olmaq üçün kitabdan ümumilikdə çoxlu canlı yayımlarda, videolarda istifadə edəcək ki, kitabı daha yaxşı həm belə deyək, bizim sizə dəstəyimiz olsun, həm də yaxşı tanıyasınız deyə. Sağ olun, salamat qalın.